Koronavirus pandemiyası ilə mübarizə çərçivəsində vaksinasiya prosesinin sürətləndirilməsi fonunda müxtəlif idman yarışları eləcə də mədəni tədbirlərin keçirilməsinə start verilib. Lissabonda xüsusilə Çin hakimiyyəti ilə münaqişəsi ilə məşhur olan tanınmış rəssam Ai Weiwei'in böyük sərgisi açılıb. Heyrət adı altında təşkil olunan sərgidə müxtəlif materiallardan qeyri-adi figurlar, installasiyalar, müxtəlif foto və video əsərlər nümayiş etdirilib. Paris'in Louvre Müzeyində yeni 6 eksponat sərgilənib. Liviyadan 4 antik heykel və Suriyadan 2 barilyef. Qədim incəsənət nümunələri Fransız gömrükçüləri tərəfindən aşkarlanıb. Onlar bölgələrdə silahlı münaqişələr zamanı uğurlanıb və qara bazarda satılmaq məqsədi ilə ölkədən çıxarılıb. Londonda isə Banksy'nin böyük kolleksiyası açılıb. Covent Garden'ın zirzəmisində dünyaca məşhur 90'dan çox rəsm əsəri sərgilənir. Təşkilatçıların sözlərinə görə bütün eksponatlar şəxsi kolleksiyalardan icarəyə götürülüb.